Mən Əliyev Kənan, müasir dam örtüklərinin istehsalı və topdan satışı ilə məşğulam. Avtomobili bəyənməyimin məqsədi, yəni ilk öncə avtomobilin xarici görünüşü çox gözəldir. Üzərinin panorama şüşə olması, radiator barmaqlılarının çox fərqli olması ümumilikdə avtomobilin qeyri-adi bir görünüşə malik olmasına görə çox bəyəndim. Bunu da qeyd edim ki, avtomobil Sanqanın bu versiyası olan Unity-də təkərlər Continental gəlir. Avtomobilin faraları ilk olaraq 3D faralardır. Yəni çox gözəl, gecə işıqlar yandıqda çox gözəl görsənir işıqları. Bundan əlavə avtomobilin qarşı tərəfdə də gecə işıqları və gündüz işıqları var. Yəni bunu göstərim sizə. Bu həmin işıqlar avtomobilin gündüz işıqlarıdır. Bu işıqlar isə avtomobilin gecə işıqlarıdır və burada da qeyd edilmişdir. Full LED texnologiya ilə təchiz olunmuşdur avtomobilin işıq sistemi. İndi isə keçək avtomobilin daxili interyerinə. Avtomobilin gördüyünüz kimi çox gözəl sükanı vardır. Sükanda deməli gördüyünüz kimi düyməciklər var idi və hər bir düyməciyin özünün xüsusi funksiyaları var idi. Yəni burada gördüyünüz kimi bu iki düyməcik var. Bu iki düyməcik musiqinin səsin alıb vermək üçün. Yəni burada bu biri düyməcik isə ən əsas bu düyməcik çox gözəl bir funksiyaya malikdir. Yəni bu düyməciyi istifadə etdikdə avtomobilin şüşələrini hətta düyməciklərlə yox, danışıqla şüşələri yendirib və qaldıra bilirik. Yəni bu düyməcik ən çox sevdiyim düyməciklərdən biridir. Sonra burada gördüyünüz kimi sükanın tənzimləmək üçün burada sistem var idi ki, biz sükanı istədiyimiz istiqamətdə, aşağı və yuxarı istiqamətdə, yəni tənzimləyə bilirik. Avtomobilin çox maraqlı sürətlər qutusu var. Gördüyünüz kimi avtomobilin işə hərəkətə gətirdikdə, sürət qutusundan istifadə etdikdə, parkovkadan istifadə etməmiş avtomobil hərəkət etmir. Və bunu da mən sizə deyim ki, əgər avtomobilin qapısı açıq qalarsa, məsələn, biz avtomobilin qapısını açıq saxlayırıq və avtomobili hərəkət etdirmək istəyirik. Və avtomobil hərəkət etmir. Qaz da versək, avtomobil hərəkət etmir və gərək biz avtomobilin qapısını bağlayıq və ondan sonra hərəkətimizə davam edək. Avtomobilin üstünlüklərini saymaqla bitmir. Deməli, avtomobil hərəkət etdiyi zamanda əgər biz fikirli ola bilərik, ancaq avtomobilin özünün avtomatik əyləc sistemi var. Yəni, həmən anda avtomobil özü əyləcdən istifadə edərək avtomatik maniyə bizi çırpılmağa və yaxud hansısa bir qəzadan bizi yayındırır. Sonra, əgər biz piyada keçidinə yaxınlaşırıqsa və piyada keçidində insan varsa və bizim fikrimiz başqa yerdədirsə, avtomobil həmən əyləc sistemindən eyni anda istifadə edir. Sonra, əgər biz bax burada sağ istiqamətə dönürük və çox gözəl orada bir sistemi var ki, döndükdə qarşı tərəfdə həmən bir sarışan işıq yaşıl rəngdə yanır. Və bunu da nəzərinizə çatdırım ki, əgər bizim qarşıdakı avtomobillə məsafəmiz çox yaxındırsa və bizi təhlükə gözləyirsə, həmən bu gördüyünüz burada olan o sarışan işıq qırmızı rəngdə olur. Və həmən bizim bu monitorda həmən avtomobillə aramızda olan məsafəni az olduğunu göstərir və yəni bizə xəbərdarlıq edir ki, həmin səslə, həmin monitordakı göstərici ilə xəbərdarlıq edir ki, biz təhlükəyə yaxınlaşırıq. Avtomobili dörd bir hissədən, sağdan, soldan, qarşıdan və arxadan kameralarla izləyə bilirik. Avtomobilin oturacaqlarında istifadə olunan dərilər nappa dərisidir. Gözünüz gördüyünüz kimi çox gözəl tikilişlə girmişdir. Ən əsası avtomobilə 6 il və 250 min kilometr zəmanət verilir. Məndən bu qədər əziz dostlar. Sağ olun, salamat qalın. Hər birinizə Sanqan avtomobilinə sahib olmanızı diləyirəm.